Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva Türkiyənin Konya şəhərində keçirilən 5-ci İslam Həmrəliyi oyunlarında ölkəmizi təmsil edən idmançılarla görüşüblər. Görüşdə çıxış edən Prezident İlham Əliyev deyib ki, Azərbaycan bugün dünyada güclü idman ölkəsi kimi tanınır və bizim qələbələrimiz həm Olimpiya oyunlarında, həm də dünya Avropa çempionatlarında artıq adi hala çevrilib. Azərbaycan azarkeşləri də bir növ buna öyrəşiblər. Dövlət başçısı əmin olduğunu bildirib ki, idmançılarımız bu dəfə də gözəl nəticə göstərəcəklər. Prezident İlham Əliyev xüsusi vurğulayıb ki, ilk dəfə olaraq Azərbaycan idmançıları İslam Həmrəliyi oyunlarında qalib ölkəni təmsil edəcəklər. Bu oyunlar Bakıdan sonra Konya'da keçirilir, qardaş ölkədə keçirilir və əminəm ki, siz özünüzü burada evinizdəki kimi hiss edirsiniz. Və əlbəttə ki, Türkiyədə bu oyunların keçirilməsi bizim üçün əlavə imkanlar yaradır. Əlbəttə ki, biz çox şadıq ki, bu oyunlar qardaş Türkiyədə keçirilir. Və əminəm ki, bu oyunlar həm idman bayramı, həm İslam həmrəliyi bayramı kimi yadda qalacaq. 5 il bundan əvvəl Bakıda keçirilmiş İslam həmrəliyi oyunlarında bizim komandamız çox gözəl nəticə göstərmişdir. Komanda hesabında birinci olmuşdur. Və eyni zamanda Bakıdakı oyunlar İslam həmrəliyinin güclənməsinə təkan vermişdir. Çünki müsəlman ölkələrinin idmançıları bir müddət bir-biri ilə sıx təmasda olmuşdur. Əminəm ki, burada da siz yeni dostlar tapacaqsınız. Çünki bu oyunlar həm idman yarışıdır, həm də ki, müsəlman ölkələri arasındakı birliyi, həmrəliyi, dostluğu möhkəmləndirən bir amildir. Onu da qeyd etməliyəm ki, ilk dəfə olaraq Azərbaycan idmançıları İslam həmrəlik oyunlarında qalib ölkəni təmsil edəcəklər. Bu, hamımız üçün böyük qürur verici hadisədir. Çünki biz artıq müzəffər xalqın nümayəndələri, qalib ölkənin nümayəndələri kimi bu oyunlarda iştirak edəcək və döyüş meydanlarında əldə edilmiş qələbə idman yarışlarında da özünü əks etdirəcək.